Salam dəyərli vətənlər, mən siyasi bloger Elnur Əliyev. Sizə bir video qoyacağım. Zəhmət olmasa bir dənə bu videoya baxın. Cənab Prezident, əmin edeyim ki, bu adam bizim kənddə bu deyərdilər müxalifət. Bizim inansız bu kəndin cəmaatından bir adam biz fikirləşirik, kim müxalifətçi olur? Heç var. Hamı öz təsərrüfatı ilə dövlətin qulluğunda valla. İndi ola bilər belə o, amma inanmıram, görməmişik. Eşitməmişik. Ancaq olsa da bir problem yox, heç ümumiyyətlə onlara biz əsas ki, dövlətə müxalifətdə olmasınlar və dövlətçiliyə. Biz ancaq bəzi özlərini müxalifətçi adlandıranlar ermənilərlə birləşib dövlətə qarşı. O cümlədən 2-ci Qarabağ müharibəsi dövründə, antiterror əməliyyatı dövründə, indinin özündə gözü götürməməzlikdir. Bu düşmənçilikdir dövlətə qarşı və əslində xəyanət. Dəyərli izləyicilər, videonu gördünüz. Bizim Azərbaycan, bax belə qoca köhtə girənlərdən ibarətdir. Ona görə, İraq yaxşılarından, ona görə biz bu günə qalmışıq. Ayaq ağzından kayf tutan. Deyir, bizim kənddə deyir, müxalifətçi yoxdur. Qeyrət, müxalifət qeyrətdir. Müxalifət namusdur. O da sizdə yoxdur da. O da sizin kənddə qeyrət, namus deyiləcək bir şey yoxdur da. Mən belə düşünürəm. Hə? Yoxsa necə? Sizin kimi şərəfsizlərin ucbatındandır, bax bugün Azərbaycan xalqı əziyyət çəkir. Köhtə girən uğraşlar. Biz zaten İlham Əliyevi devr eləyəcəyik. Sizlərin də hamımızın üz kadrları düşür. Sizlər bilirsiniz də İlham Əliyev devr olundan sonra nə olacaqsınız? Hə? Götünüzə paya soxacaq, paya. Səbirli olun, az qalıb, səbirli olun.